Mümkün değil ki böyle bir şeyler mucid olmadan, halik olmadan yaransın. Bu mümkün değil. Yani bakın, yere, göğe, etrafımıza, yemeğimize, içmeğimize, havamıza, suyumuza Allah subhanahu ta'ala məxluqi yaradıb, başlı başına bırakmayıb, yeri elə cürə yaradıb, heyvanlar, bitkilər, çiçəklər, dəniz, göy, dağlar, hamısı bir-birinə münasibdir. Hamısı bir-birinə, dənizdə gəmi ilə üzürsən, havada təyyarə ilə uçursan, acanda yemək yiyirsən, doyursan, suyanda su içirsən, doyursan və s. Bütün bunlar hamısı nədir? Yəni, həyatı münasib olaraq, bir-birinə uyğun olaraq Allah subhanahu ta'ala yaradıb. Yəni, bu tək yaradılış deyil. Yəni, bir var ki, kimsə götürsün, nəsə düzəlsin, elə belə. Hətta bunda deyirsən ki, yəni bu, yəni bir şey, var olan bir şey, onu yaradana dəlildir, öz-özünə. Bu varsa, deməli, bunu yaradan da var. Amma bunu Allah subhanahu ta'ala bunu elə cürə inayətlə yaradıb ki, tək yaratmaqdan ibarət deyil. Yəni, həyata münasib olaraq o həmin o mənfəətləri qəbul edir şəkildə Allah subhanahu wa ta'ala onu xəlq edir. Ona görə mümkün deyil ki, belə bir şey xaliqsiz yaransın. Allah subhanahu wa ta'ala buyurur ki, Ələm nəcəl ərdə mihədə, biz yeri yataq etmədiyimi, vəl cibəli əvtədə, dağları da dirək. Və xalaqnakum əzvəcə, sizi cüt yaratdıq. İnsanın elə qadın kişi yaranmasında Allah subhanahu ta'alanın varlığının dəlilləri var, əlamətləri var. Və cəalnə nəvməkum subətə, sizin yuxunuzu rahatlıq etdik. Allah subhanahu ta'ala necə də münasib yaradıb. Yorulursan, işləyirsən, yorulursan, çalışırsan, yorulursan, sonra nə edirsən? Yatırsan, dincəlirsən. Allah həmd olsun. Və cəalnə leylə libəsə və gecəni örtük etdik. Və cəalnə nəhərə məəşə və gündüzü ruzi qazanmaq vaxtı etdik. Və bənəynə fəvqəkum səbəən şidədə üstünüzdə 7 möhkəm göy yarattıq. Və cəalnə sirəcə və həcə və çox parlaq bir çıraq yarattıq. Və ənzənnə minəl müsirat mən səccəcə. Biz buludlardan şırıl-şırıl tökülən yağmur indirdik. Baxırsan ki, bütün məxluqlar inayə ilə, ilci ilə yaranıblar. Və bu da Allah təbarəkə və təalənin varlığına, rububiyyətinə ən əzəmətli dəlillərdəndir. İnayət dəlili.